Bu il deməli sonunda əlbəttə ki çox restoranlarda Bakıda da Azərbaycanda da biz özümüz də iştirak elədik bir neçəsində. Mən Laçına getdim, gəldim sırağa gün yeriniz mənim. Maşallah. Bəli, bayram tədbirinə. Bayram tədbirinə. Hayır olsun, biz də gedək Laçına gəlir. İnşallah sabahda bir gözəl atəşfəşanlıq olacaq. Bayram konsertlərində də tanınmış müğənnilər iştirak edəcəklər. Deməli, burada bir xəbər var ki, Türkan'dan, yok Türkan'a başladı. Tarkan'dan sonra. Evet Türkan. Öyle sevindi. Sen de Türkan yaz, öyle bir defa tervizdi yani. Öyle bildi Türkan yaz. Tarkan'dan sonra en çok kazanan değil, Türkiye'li müğənni Mahsun Kırmızıgül olacak. Mahsun Kırmızıgül, demeli iştirakına göre, demeli bizim pulundan götürende Azeyn'den 700 bine yakın qanarar alacak. Kipir'de iştirak edecek. Heç ne. Bir tane rayonu. Heç sen onu verdiler, gelmedi. Haa, değil mi? Ama Tarkan milyon yarıma kadar qanararı olacak bu konsertlerde. Yani bir yerde, iki yerde deyik bilmirəm. Ama herhalde yeni il gecesinde cemaat bu ilden oyla milyon yarım götürüp gelir. Biz hələ... Ben de milyon yarım. Biz 200 mağa eşliyik. Ben de milyon yarım kreditle. Getirəm gelirəm. Tamamlayıram. Ben 200 mağa eşliyicam. Hem düş kazanım. Bana bir şey sual verin. Öfetmem sana. Bir tane cazı verirsen sual verin. Tutalım. Sen bir toy danışılır. Qanarar deyirlər sənə də. Sen de deyirsən flag verir. Razılaşırsınız. Sonra o xəbər kimdən çıxır? O pulu verən tərəfdən çıxır. Alan tərəfdən. Ki flan kəs flan yerə flan qiymətə gəldi. Bəzən özləri də göy yaxşılıq eləmək istəyirlər. Yəni, öz örmətini bildirmək istəyir ki, deyir filan kızı, mən filan qiymətə getirdim. Bəzən çoxu az deyir, azı çox deyir. Yəni, öz örmətini qaldırmaq üçün. Bəzən evyəsinə deyirsən ki, qardaş, mən sənə görə 300-ə gəldim, 500 deyərsən də. Ya 10 manata dedim, 5 manat demədə qurban. Yenə 15 manat yadım. O da oturur belə. Aslında yani 25 edir o. 15'i 25 edir koyuruz. Ama bazen rakamlar şişirdilir. Ama çok şişirdilir. Mahsun Kırmızıgül inanmıyorum ki 500 bine gider diye 700 bine gitmiş. Öyle adam. Öyle bir de mesele var ki Mahsun Kırmızıgül sahneden ayrılmıştı. Bir ildi qayıdıb təzən sahneye. O da bak. Olabilir. Ha, olabilir. Ona göre daha da indi belənsin gündemden. Ben dedim. Ama ben öyle sevindim bunu okuyanda. Öyle dedim deyik ki Türkan'dan sonra. Tarkan. Türkan bacımızı salamlayacağım burada. Bacı ne dersen bacı. Türkan'a neçə dəfə yazıram, mənə yaz. Bir şey var, oynan bir şey var. Onu... Xətti pisliyə ona gəl. Türkan buradan sen neyse. Bəlkə oxuya bilmir. Bəlkə adını... Oxuya bilmir, bu qar. Oxuya bilmir. Bəlkə adını qıza da yazın. Qızdan da oğlan adı yazın. Belə oxuyan olsa da oxuya bilmir.